Azərbaycanın ilk poliqrafçı alimi, ustad naşir, yazıçı şəddad Cəfərovun 80 illiyinə həsr olunmuş kitab çapdan çıxıb. Yazıcı publisist Fatma Həsənqızının müəllif olduğu kitabda tanınmış ziyaalının zəngin və mənalı ömür yolundan bəhs edilir. Acılı şirinli günlər adlı kitabın birinci cildi 1994-cü ildə çap edilib. Daha sonra isə ikinci cild çapdan çıxıb. Rəğbətlə qarşılanan kitabə tələbat artdığı üçün hər iki cilt cəmləşdirilərək nəşirin 80 illik yubileyə ərəfəsində yenidən çap edilib. Kitab mənim ata-babamın, anamın, ana-babalarımın həyatından başlamış, doğum günündən bugüne kimi həyatımı, demək olar ki, müxtəlif sahələrinə bəs edən bir kitabdır. Ondan başqa kitab mənim Əmək fəaliyyəti haqqında geniş məlumatlar verilmişdir ki, o da bizim gənclərə poliqrafiya və nəşriyyat işinin sevdirilməsinə kömək edəcək idi. Milli poliqrafiyamızın inkişafında böyük xidmətləri olan Şəddad Cəfərov 1940-cı il dələnkərandağından olub. Gənc yaşlarından 26 Bakı komissarı, indiki bir saylı mətbdə sinqoqrafiya sahəsində şagird kimi işə başlayan naşirin bu il əmək fəaliyyətinin 65-ci ilidir. İstehsalatla bərabər elmi işlədə məşğul olan Şəddad müəllim namizədlik dissertasiyasını müdafiə edərək iqtisad elmləri namizəd adını alıb. O yeni kitab mətbəəsində direktor, sonra isə Kommunist nəşriyyatında təsərrüfat dişləri üzrə baş direktor müavini vəzifəsində işləyib. 1985-ci ildə Ulyanovskaya Pravda nəşriyyatında baş direktor vəzifəsinə təyin olunan Şəddad Cəfərov sonralar bu müəssisəni ən qabaqcıl bir mətbəyyə çevirib. Azərbaycanın ilk poliqrafçı alimi Şəddat Cəfərov Vətən nəşriyyatının direktoru, ikinci mətbaac cəmiyyətinin vitse prezidenti vəzifələrində işləyib. Qızıl qələm mükafatının laureatıdır. Bütün bunlarla yanaşı bədii yaradıcılıqla da məşğul olan Şəddat Cəfərovun Mədəni adam, Qova ağacı, Yaxşısı budur, Dözək, Həbib dayı və Müdirbəy, Arayış, İmtahan, Vəd kimi hekayələri cəmiyyətdə baş verən reallıqları əks etdirir.